Paytaxt Bakıda olduğu kimi Cənub bölgəsində də Xocalı soyqırımının 27-ci il dönümü ilə əlaqədar ümumxalq yürüyüşü keçirilib. Səhər saatlarından başlayan anım tədbirlərində faciə qurbanlarının əziz xatirəsi ehtiramla yad olunub. Respublikamızın bütün bölgelerinde olduğu kimi Xocalı soyqırımının 27-ci il dönümünə əlaqədar Masallı rayonunda da faciə qurbanlarının xatirəsi ehtiramla yad olunub. Minlərlə rayon sakini səhər saatlarından bayraq meydanından başlayan yürüşə qoşulub. Yürüşdən sonra rayon rəhbərliyi, ictimaiyyət nümayəndələri, müharibə veteranları Qəhrəmanlar parkında soyqırım qurbanlarının xatirəsinə ucaldılmış abidə önünə gülləsilər düzüblər. Sonra Nizami Gəncəv adına Masallı Şəhər Mədəniyyət Şöbəsinin Xalq Teatrının üzvlərinin ifasında ədəbi bədi kompozisiya nümayiş olunub. Minlərlə rayon sakini gün ərzində kütləvi şəkildə şəhidlərin abidəsini ziyarət edib xatirələrini dərin ehtiramla yad ediblər. Yada da hər vaxtı düşdüyü kimi yaralarımız sızıldayır, ürəyimiz ağrıyır. Bizim balalarımızın, qocalarımızın, yaşlılarımızın, nəinki yerli divli sakinlərin hamısına müsibətin oyunlarını açdılar. Bütün Masallı əhli, şagird, müəllim, qoca, cavan bugün bu hadisənin qeyd olunmasına yığışıblar. Mən fikir verirəm, burada gənc nəsil daha çoxdur. Bu məni sevindirir ona görə ki, bugün gənc nəsil bu hadisələrdən xəbərdar olmalılar ki, gələcəyə ötürsünlər və bu hadisəni unutmasınlar. Xocalı soyqırımının 27-ci il dönümünə əlaqədar Lənkəranda da anım mərasimi keçirilib. Mərasimdə Lənkəran Şəhər İcra Hakimiyyətinin başçısı, rayon hüquq mühafizə orqanlarının, idarə müəssisə və təşkilatlarının rəhbərləri, ictimaiyyət nümayəndələri, hərbi hissələrin şəxsi heyəti Xocalı soyqırım qurbanlarının xatirəsinə ucaldılan ana fəryadı abidə kompleksi önünə gül çiçək dəstələri düzərək faciə qurbanlarının xatirəsini dərin hüzünlə yad ediblər. Mərasimdə faciə qurbanları bir dəqiqəlik sükutla yad edilib ruhlarına dualar oxunub. 27 il bundan əvvəl erməni vəhşiləri qocaya, qadına, körpəyə aman vermədən 613 nəfər Xocalı sakinini qətlə yetirmiş, 1275 nəfər insanı girov götürmüş və onlardan 150 nəfərin taliyi bugün də məlumdur. Bu vəhşiliyi biz unuda bilmərik. Xocalı faciəsinə 27 il ötsə də xalqımızın yaddaşından heç vaxt silinməyib. Yəni bu erməni daşnaqların törədikləri bu vəhşiliklər unudulmur. Gələcək nəsillər də bunu həmişə yadda saxlayacaq. Lerik rayonunda da bayraq meydanından başlayan ümumxalq yürüyüşündə rayon rəhbərliyi minlərlə lerikli Xocalı soyqırım qurbanlarının xatirəsinə ucaldılan abidənin önünə axın edərək şəhid həmvətənlərimizin xatirəsini ehtiramla yad ediblər. Abidəyə kimi davam edən ümumxalq yürüyüşünün məqsədi Xocalı faciəsi qurbanlarının xatirəsini ehtiramla yad etmək, erməni vandalları tərəfindən insanlığa qarşı törədilmiş bu vəhşi cinayəti yenidən dünya ictimaiyyətinin diqqətinə çatdırmaqdır. Mərasimdə çıxış edənlər bildirdilər ki, bu qanlı faciənin dünyaya soyqırım aktı kimi tanınması, həqiqətlərin dünya ictimaiyyətinə çatdırılması istiqamətində dövlətimiz, Heydər Əliyev Fondu və dünyada fəaliyyət göstərən diaspor təşkilatları tərəfindən ardıcıl işlər aparılır. Dünyanın demək olar ki, əksər dövlətlərində hər il müxtəlif tədbirlər keçirilir. Xocalı qətliamını olduğu kimi faktlarla dünya ictimaiyyətinə çatdırma məqsədilə filmlər, foto sərgilər nümayiş etdirilir. Anım mərasimi şagirdlərin hazırladığı ədəbi bədii kompozisiya ilə davam etdirilib.